لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. Keşikçiler Korpusu'nun mesul şahsları ve komandanlarıyla görüşte çıkıştan. 16 May 1997. Yıl. Ceyhan Gazeti. Zeynep-i Kübra'dan ders öğrenmek. Ümit varam ki, Aşura'nın büyük ve hemşe yaşar kahramanlığının esas hissesinin ait olduğu Hazret Zeynep-i Kübra'nın pak ruhu cemiyetin təkcə kadınları arasında yox, bütün üzvləri arasında canlı, hazır və dərs öyrədən olsun. Felçer və müharibə əlilləri ilə görüşdə çıxışdan. 10 sentyabr 1997-ci il. Keyhan qəzidi. Aşura hadisəsinin əbədi qalmasında Həzrət Zeynəbin rolu. Bizim qadınlarımız bilsinlər ki, onların bu sayıqlığı, məlumatlılığı, dözümlülüyü Həzrət Zeynəbin İslam baxışından qaynaqlanırdı. O Kərbəla hadisəsini tarixdə belə böyük və əbədi saxlaya bildi. Bu hadisənin əzəmətli, mənəvi və tarixi nəticələrini həmişəlik edə bildi. Həzrət Zeynəb cəmiyyətinin mərkəzi ofisinin üzvləri ilə görüşdə çıxışdan. 17 fevral 1988-ci il. Ettelaat qəzidi. Səkinə-i Kübra, elm və bilik məşəli. İmamın qızı, Zeynəbin qardaşı qızı və şagirdi olan Səkinə-i Kübra. Adını Kərbəlada eşitdiyiniz bu xanım, bugünə qədər bütün İslam tarixində ərəb bilgisinin məşəllərindən biridir. Tədqiqatçı və kitab adamı olanlar baxa bilərlər. Hətta Zeynəbi, Zeynəbin atasını və Səkinənin atasını qəbul etməyən şəxslər də etiraf edirlər ki, Səkinə bir elm və bilgi məşəlidir. Şəfqət bacıları ilə görüşdə çıxışdan. 13 noyabr 1991-ci il. Qur'an-ı Kerimdə örnək qadınlar. Allah Teala burada iki qadını, təkcə qadınların yox, bütün görkəmli və mömin insanların iki nümunəsi kimi xatırladır. Yəni insaniyyət və mənəvi təkamül səhnəsində Allah Teala görkəmli nümunə göstərmək istədikdə, peyğəmbərlərdən, böyük insanlardan, elmi və dini şəxsiyyətlərdən danışmır, iki qadından danışır. Onlardan biri Firavunun həyat yoldaşıdır. O biri qadın isə İsa'nın anası və İmran'ın qızı Məryəmdir. Xuzistan qadınlarının toplantısında çıxışdan. 11 mart 1997-ci il. Quranda qadının yaxşı və pis nümunəsinin təqdimi. Qadın və kişi məsələsi barəsində vəhyin sözü mühüm məsələləri ehtiva edir. Görək, vəhiy bu barədə nə deyir? Vəhiy təkcə möcüzə etməklə kifayətlənməmiş, nümunə də göstərmişdir. Allah Teala mömin insanlar üçün tarixi bir misal göstərmək istədikdə buyurur. Allah iman gətirənlər üçün Firavunun xanımını misal vurur. Allah Firavunun qadınını misal vurur. Halbuki, Həzrət Musanın zamanında İman yolunda çalışıb fədakarlıq göstərən çox insanlar vardı. Amma Allah Firavunun həyat yoldaşının adını çəkir. Bu nədən irəli gəlir? Allah Teala qadınların tərəfini tutmaq istəmişdir? Yoxsa məsələ başqa bir şeydir? Məsələ budur. Bu qadın mənəvi hərəkət zirvəsində elə bir yerə çatıb ki, yalnız onu misal vurmaq olar, başqasını yox. Firavunun həyat yoldaşı mövzusu tarixi baxımdan Fatimə-i Zəhra və Məryəm Kübra dövründən öncəyə aiddir. O nə peyğəmbərdir, nə də peyğəmbər övladı. Nə peyğəmbərin həyat yoldaşı,
nə də hansısa bir peyğəmbərin ailə üzvü. Lakin Fironun xanımının mənəvi tərbiyəsi, inkişafı və nailiyyəti elə bir həddə çatır ki, Allah Taala Quranda onu möminlərə nümunə təqdim edir. Əlbəttə, onun qarşı tərəfi, yəni fəsadlı bir qadın nümunəsi də ortaya qoyulur. Allah ən pis insanların nümunəsini göstərmək üçün buyurur. Və Allah kafir olanlar üçün Lutun xanımını misal vurur. Nuhun və Lutun dövründə çox kafir və pis insanlar vardı. Amma Quran onları misal çəkmir. Nuhun və Lutun xanımını nümunə kimi göstərir. Qadın cinsiyyətinin zirvələrinə və uçurumlarına qarşı Allahın bu diqqəti nədən irəli gəlir? Bəlkə də Allah dünyanın o zamanki xalqının yanlış baxışına, öz qızlarını torpağa gömən Ərəbistan xalqının rəftarına, həmçinin o günün böyük imperatorluqları olan Roma və İran kimi imperiya xalqlarının rəftarına işarə vurmaq istəyir. Siz onların baxışını və qadınlarla rəftarını bilirsiniz. Avropanın bugünkü mədəniyyətinin bünövrəsi Roma imperiyasının mədəniyyəti və sivilizasiyasıdır. Nə fəqət dərsə bəroyi çomu bağlamam, dərsə bəroyi həmiyyə bəşər.